Cümə günü repertuarların Azadlıq və Təhlükəsizlik İnstitutunda 2010-cu ildə aşqınlarında zərər çəkmiş vətəndaşların iştirakı ilə Kür Vətəndaş Cəmiyyəti Qərargahının növbəti iclası keçirilib. Fəlakət zonasındakı durum müzakirə olunub. Vətəndaşların pozulmuş hüquqlarının bərpası ilə bağlı məhkəmə proseslərinə qiymət verilib. Ümumilikdə məhkəmələrdə 19 iş var. Daha 50-dən çox müraciət hazırlanır. Bildirilib ki, Saatlı rayonunun Dəllər kənd sakini Lazım Ümidovun işi üzrə məhkəmədə yerli hakimiyyətin şikayətçinin evinin tikintisinə başlaması və dağıdılmış təsərrüfatını bərpa etməsi haqqında qərar qəbul edilib. Müzakirə iştirakçıları hakimiyyətin müxtəlif qurumlarında bürokratiyanın yüksək səviyyədə olduğunu qeyd ediblər. Mən dəfələrlə Prezident Administrasiyasına, Nazirlər Kabinetinə, Fövqəladə Hallar Nazirliyinə köməkliyi göstərilməsi xahişi ilə məktub yazmışam və şəxsən getmişəm, amma müsbət cavab almamışam, deyə İmişli rayon Çarıqlı kənd sakini Amir Həsənov bildirib. Sabirabad rayonunun Urazlı kənd sakini Asif Cəfərov da demək olar ki, eyni sözləri deyib. O, 3 uşağı ilə birlikdə evsiz qalıb. Daşqından ziyan çəkmiş 8 rayonun hamısında vəziyyət ağır olaraq qalır. Bir çox evlər bərpa olunmayıb, bütün zərər çəkmişlər kompensasiya almayıblar. Fermer təsərrüfatları ilə bağlı durum daha aşağıdır. Onları bərpa etmək mümkün olmayıb. Kür qərargahının koordinatoru Oktay Gülalıyev bildirib ki, Melorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyəti Fövqəladə Hallar Nazirliyi məktublara cavab verməyə, habelə məhkəmələrdə iştirak etməyə başlayıb ki, bu da müsbət addımdır. Hər iki təşkilat sahil bərkitmə işlərinə xərclənmiş vəsait, podratçılar, habelə İmişli rayonunun tələşli kənd sakinlərinə verilmiş kompensasiyalar haqqında sorğuya cavab göndəriblər. Əsgər Bəyli kəndində də Kür qərargahı nümayəndələrinin səfərindən sonra evlərin tikintisi üzrə işlər sürətlənib. Nazirlər Kabineti yeni sərəncam imzalayıb və sahil bərkitmə işləri üçün vəsait ayırıb, amma məbləğ gizli saxlanılır. Bundan əlavə, hökumət 2 sərəncam imzalamışdı və 100 min hektardan çox ərazidə daşqının nəticələrinin aradan qaldırılması üçün 326 milyon manat ayırmışdı. Milyonlarla manat vəsaitin taleyi naməlum olaraq qalır.